Salam uşaqlar, axşamınız xeyir olsun. Gəlin bu tapşırığa baxaq uşaqlar. Gördüyünüz kimi burada bir düz bucaqlı var. Bunun sahəsini hesablamaq lazımdır. Bunun üçün biz bunu ayırırıq iki düz bucaqlıya. Sol tərəfdə gördüyümüz düz bucaqlının uzunluğu da var, eni də var. Yəni məlumdur bizə. Sağdakı düz bucaqlının da həm uzunluğu, həm də eni bizə məlumdur. Vahidlərinə baxsaq əgər, soldakı düz bucaqların eni desimetrləndir, uzunluğu isə metrlər. Ona görə biz bunu çeviririk desiyə. 1 metrimiz 10 desidir. Bu birinci düz bucaqlını hesablamaq üçün onu vuracağıq 4-ə. Bu eləcə 40 kvadrat desimetr. Sahə vahidləri kvadrat metrlə ölçülür. İkinci kiçik düz bucaqlının sahəsi isə 6-nı vuracağıq 2-yə. Bu da eləyəcək 12 kvadrat desimetr. İndi bizim ümumi sahəmiz neçə olacaqdı? 40 burada, 12 də burada. Toplayacağıq bunu. Deməli olacaq 52 kvadrat desimetr.